Kəmran Ağayev qızları özünə nə ilə cəlb edir? Elə bir şey yoxdur. Hansı mahnı heç vaxt əldən düşməyəcək? Nə tərif? Yəni, ad çəkməsəm daha yaxşı olar. Facebookda kimə dostluq göndərmisən? Facebookum yoxdur, ümumiyyətlə sosial şəbəkələrini istifadə eləmirəm. Bir tək Instagramda, onda 4 ay olar dostum açmışdı, özəlləşdirmişəm. Kəmran Ağayevin Instagram adresi? Kəmran Ağayev. İdmana görə nə edərsən? İdman edərəm. Həmişə səninlə olan imkan yaşayan? Telefon olur da, yəqin. Kəmran Ağayev tanış olur, yoxsa onunla tanış olurlar? Qarşılıqlıdır. Özümlə fəxr edirəm çünki. Sual biraz belə qəribədir, bircə şeydən razıyam ki, özümdən narazıyam. Məni özümdən çıxara bilər. Ümumiyyətlə özümdən tez-tez çıxıram. Özümdə də qalsam daha yaxşı olar. Gizli istedadın. Futboldur. Gizli istedadın. Meyxana, siz deyirsiniz meyxana olsun, hə. O da gizli deyil. Ən pis xasiyyətim. Tez əsəbləşməyimdir. Təhsilin. İki ali təhsilliyəm. Birinci bədən tərbiyə akademiyasını qurtarmışam. İkinci də Bakı Dövlətinin hüququnu qurtarmışam. İlk işim. Futbol. İlk maaşım. Maşınım. Maaş. 13 yaşında 50 dollar. Kumirim. Həyatda hər kəsin öz dəstəxəti var. Özümü heç kimə oxşatmaq istəmirəm. Boş vaxtımda dostlar, meyxana, kino. Ən son baxdığınız film? Mən kiməm? Mənim qarderobumda yoxdur. Yupka olardı, biz yupka yeyinirik. Tanımayan yaxşı hədiyyə. Qadınlar üçün güldür. Mən bişirə bilirəm. Mən bişirə bilirəm, yoxsa? Qəribçilikdə bir çox şeylər öyrənmişəm. Axırınca nə vaxt kitab oxumusunuz? Somaliyyotda oxumuşam, nə vaxt gəlmişəm, bir 3 ay olar. Nə dinləyirsən? Muğam dinləyirəm, meyxana dinləyirəm. Yaşaya bilmərəm əgər. Yaşaya bilmərəm əgər ölərəm də, yəqin başqa burada nə var ki? Öləndə isə yaşayamıyorum. İlk dəfə. Bu suallara başa düşməm. İlk dəfə nə baş verə bilər? Nə bilim, ilk dəfə sözündə adamın beyninə pis fikirlər gəlir. Lətifə danış. Bir gün Azərbaycanlı Rus Kitay yola çıxırlar. Rusla Azərbaycanlı Kitay deyir ki, kes get burdan da anekdotu körüysən. Həmişə Rus Azərbaycanlı erməni olur axı. Azərbaycan dilində pişik mağasına nə deyirlər? Məstan. Sonuncu dəfə Google-da axtarmışam. Yeni idman ayaqqabısı. Futbolu niyə bu tutarda oynayırlar? Yeməyi niyə qaşıqla yeyirlər? Rusan Əmircanovun neçə yaşı var? Bir yaş özümdən böyükdür. Nəqliyyat vasitəsi. Mənim Ruslanı. Sizin. Mənim desəm hamı güləcək onu. Ən xoşladığım 06-dır. Son vaxtlar öyrənmisən? Son vaxtlar öyrənmişəm ki, evlənmək lazımdır. Əsmər yoxsa sarışın? Əsmər yəni qara deməkdir də. Tam səmimi qara. Uzun müddətdir istəyirsən? Uzun müddətdir ailə qurmaq istəyirəm. Bacarmırsan. Qura bilmirəm deyə. Paxıllıq etmisən? Paxıllıq etməmişəm, amma eləyə bilmədiyimi üzülmüşəm. Mətbəx. Mətbəx, yəni hamam. Mətbəx, rezq, mətbəxdə nə baş verir, nə eləyir, nə tər bulaq desə deyərəm, məhəmməm, mətbəx. Mən də deyim, mətbəx, quxuna. Pulqabında nə qədər pul var? Pulqabı istifadə eləmirəm. Tamam, telefon kodunu alaq, kimin telefonudur? Mənim telefonumdur. Bir dənə Orxan götür onu denəndə. Denən çəkilişdədir, bir dənə çıxsın, yığır. Suyun altında neçə saniyə qala bilərsən? 2 dəqiqə 27 saniyə. Kosmosa geçən özünlə nə apararsan? Ürək. Bora ürək lazımdır yetməyə. Dala qayıtmamaq var. Nə aparam özümdə? Pendir, lavaş. Acımıyım da yola. Bir bastırma dönə. Pizza da olsa yaxşı olar yandı. Axırıncı dəfə nə vaxt yıxılmışsan? 1 saat olar mı məşqdən çıxmışıq? İngiliscə bildiyin 3 söz. Oo, hello. Bon appetit. 3 söz. İnşallah. İnşallah ingilis bütün dillərdə inşallahdır. Sevimli şəhərin. Bakı. Mən onu da bilmərəm. Ötənlər. Evdə olanda mən. Yataram. Dünyanın ən möhtəşəm səhər yeməyi. Şirin çay. Uşaqlıqda izlədiyim film. Ara bilim. Nə qanlı film idi. Baxırdıq, hamısı dış, piş, qış, belə eləyirdik. Axırıncı nə vaxt çizgi filminə baxmısan? 4 gün bundan qabaq. Tom Jerry. Göstərə də bilərəm belə. Əlindən tur belə, belə oynayır. Ən yararsız əşyan? Elə bir şey yoxdur. Mikrofonu düz tuta bilərik. Hansı heyvan olmaq istərdin? Allah uzaq eləsin. Evin yansa, nəyi xilas eləyərsən? Gözləyərəm, yansın, biraz qutarsın, atlarım üstündəki ağırlığım, uğurluğum qovatda. Tanınmış olmağına istifadə etmisən? Desəm ki, yox, yalan olar. İstifadə eləməmişəm, amma işimi aşıb ona görə. Həyatında neçə qadın var? Ümumiyyətlə, həyatımda qadın yoxdur. O mənim mənada verdiniz o sual ki. Böyün neçədir? 1.90. 7x5. Anlamadım. 35. 9x8. 81. Tamam, əla, təşəkkürlər. Düz dedi. Belə nə tər danışmışam, belə dedi. Kəsib doğru. Cəmaat, biz 90 dəqiqə aqressiv olur. Qalan vaxtları xalqınla belə mehriban. Necə burada görürsüz, aləmdə də beləyəm, dostumla da belə, hər yerdə beləyəm.